25 ildir ki, Qax rayonunun deputatı olan Azər Kərimlinin növbədən kənar parlament seçkilərində iştirak edəcəyi açıqlanmayıb. Bununla belə biznesmen deputatın parlamentin yeni üzvü olmaq imkanları var. Qax sakinləri deputat Sarıdan yarmasalar da, Kərimli bu mandatdan 25 ildir yarmaqdadır. Çünki biznes toxunulmazlığını təmin edə bilib. Onun əmlakı və biznes səltənətini sizlərə təqdim edirik. Binəqədi rayonu, Xəndan küçəsi, ev 32B ünvanda şəxsi mənzil. Qax şəhəri Nikolay körpüsü yaxınlığında çay kənarında inşa edilən 1 milyonluq mebel fabriki, Xırdalan şəhərində mebel sexləri, Qaxın İllusi kəndində Sovet dövründə salınmış Füzuli bağının yanında bir malikanə, İsveçrə, İtaliya, Ukrayna və Çexiyada müxtəlif şirkət və biznesləri, Lotus Co. Ltd., Gamma Ltd., Contour Ltd., Kron Co. Ltd., Con Co. Ltd., Libera Co. Ltd., Landor MMC, Turina MMC şirkətləri, Azərbaycan və İsveçrə ilə birgə şərikli şirkəti İlkin Servis MMC şirkəti deyə Tribuna infazda yayımlanan məlumatda bildirilir. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.